Pəhləvandan danışdıq, maşallah siz də elə pəhləvan kimi. Hə, elə mən də pəhləvan kimiyəm. Niyə pəhləvan? O, bax, o qaçan oğlun anasıyam. Bu qaçanı tanıyırsan? Salam, sağ ol. Yox. Deyirəm, bəlkə biz sizlə bir gətir götür işinə baxaq, nə deyirsiniz? Baxaq, niyə baxmayıram? Yaxşı hədiyəmiz var. Elə pəhləvan anaya, pəhləvan kimi, böyük ürək olan bir anaya da tapşırığım da çox qəliz olacaq. Anacan, gündəlik, bax bu, canın cənnətdə inşallah. Nə işlə məşğuldur bana, mənim pəhləvan anam? Sən pəhləvan anan maldarlıqla məşğuldur. Ay, maşallah. Haravi qoşuram, gedirəm, ot gətirirəm. Kərəntiləyirəm. Özün mü? Özüm, canın üçün, bax, oğlumun canı üçün. Da bax, bir belə cəman şahad olsun. Ay, üzür maşallah. İstəyirəm, at minirəm, gedirəm, otumu piçer gətirirəm. Anan elə belə ana döyək, öydə yiyib yatan ana döyək. Yəni, nəbinin, nəbinin Koroğlu nicarı, elə mi? Dəmmərəm nicarı olan, maram ancaq oxşarıdır. Oxşarıdır. Yəni, bir tüfəng atmağın yoxdur da deyəsən. Vallahi onu da atarım. Bax, tamam. Allah haqqı, kəliyi kəsirəm, soyuram, alışməliyirəm ona da inan. İnandım ana, bax, inandım ona, anama inandım, mən belə qəhrəman anam var burada. Ya, lazımdır, bəli. Dəqiqliyinlə deyirəm, ha. Tam dəqiqliyinlə, ona qədər ana, elə, bax, sizin o enerjinizə, gücünüzə uyğun da biz həm gözəl hədiyəmizi verəcəyik, həm də imtihanımız olacaq. Bax, o araba var, araba, arabanı nəyə qoşmuşsan? Haravi eşyə qoşuram, minir gedir, doldurur, ot gətirir, gəlirəm. Heç, indi ot lazımdır. Elə o eşyə sürüb bura gələ bilərsən mənə? Həm gözüm üstə. Gözüm var olsun. 10 dəqiqə qoşum, hər deyim, küçənin başından bəriyyətim. 10 dəqiqə biraz bizə, hörmətli redaktorumuz, təxminən nə qədər vaxt veririk? 4 dəqiqə. Anacan, 4 dəqiqə. 4 dəqiqə az il, yəni qadın. Nə oldu, bəs Koroğlunun nicarına nə oldu? Baxmıram. Yaxşı ana, darıxma, səbirli ol. Nə qədər məsafə də uzaqdır, həm də Ağbirçay anamızı. Mən deyirəm, onu bir 7 dəqiqə eləyək, nə tərdir? Olar. Olar, 7. Olar, nə olar? Allaha bəla. 7 dəqiqə verir anamıza, qəhrəman, igid, şücaətli anamıza eşyəyi araba qarşıq sürüb gələcək. Sonra anamla biz gedəcəyik ot gətirməyə həmin eşyəyə. Dərdim alayım, gedək. Gətir o eşəklə arabanı, bizdən hədiyəni götürür yanımıza. Ana, vaxt getdi, qaçaq, tələsək. Alqışlayaq bibini. Bibi can. Söyləm yerimə, sən tövşəyirsən. Mən tövşəyirəm də. O nə tərpənməkdir, siz tərpəndir? Nə tərpənməkdir? Ateş şəhəmindən elə haravi su doldurur, gətirir, bax, elə qaça-qaça. Nə tərpənməkdir? Yəni, bu sürüşün qabağında sizə sənəd almaq lazımdır. Yəni, bunu sənədsiz sürmək olmaz. Ədə, padarkıyı ver, sonra danışaram. Padarka bibimə qurbandır. Bibimizi alqışlayaq, qalib gəldi. Gəl, bibi, otur. Nəfəsi al.
mənim anam yoruldu. Anacan, əyləş. Yox, yorulmadım. Sən davam elə. Nə lazım deyir. Yaxşı. Davam elə. At gətirməyəcək. At gətirə bilərsən? Bir də gələndə at gətirirəm, it gətirirəm. Onun əvvəlimdədir. Atı bildim, itdə biraz ilişdimi? Yox, ilişmə. Yəni, biraz zülü istəyirəm bu məzlisən. Adam yəni, yəni ona riskli yanlış xınlar şeylər. Elə şeylər görürüm. Bəli, mənim ürəkli anamı, Ağbüsə anamızı alqışlayaq və... Anacan, bu hədiyəni götür bizdən, sağlıqla işlət, mikserdir də. Niyə? Verir, sənin telefonu ver. Suya salıb itirmişim. Telefon varmı bizdə? Var, var. Telefonu ver. Telefon gələn dəfəyə qaldı, Anacan. Yox, yox.